Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada sizinlə mənəm Günel İbadova. Xəbərlərə Baku City Hospitalın oroloq-androloqu Mirik Hikmət Qiyasovun sponsorluğu ilə baxırsınız. 050-662-6992 həkimin əlaqə nömrəsidir. Zəng edib, qəbuluna yazılıb, böyrək daşlarından tamamilə ödənişsiz, icbari tibbi sığorta xətti ilə qurtula bilərsiniz. Zəng edin, həkimin qəbuluna yazılın. Biz isə keçid edək xəbərlərimizə. Xəbər verdiyimiz kimi bütün dünyanın səhiyyə rəsmiləri hazırda Cenevrədə toplanıb və Ümumdünya Səhiyyə Assambleyası keçirilir. Assambleyanın 77-ci plenumunda Azərbaycan Respublikasının Səhiyyə Naziri cənab Teymur Musayev də iştirak edir. Teymur Musayev bugün çox vacib səhiyyə rəsmiləri ilə görüş keçirib və çox maraqlı və aktual mövzuları müzakirə edib. Ümumdünya Səhiyyə Təşkilatının İsveçrə Konfederasiyasının Cenevrə şəhərində yerləşən mənzil qərargahında Ümumdünya Səhiyyə Assambleyasının 77-ci sessiyası davam edir. Sessiya çərçivəsində Səhiyyə Naziri Teymur Musayevin rəhbərlik etdiyi nümayəndə heyəti bir sıra iki tərəfli görüşlər keçirib. Görüşlərdə ilk olaraq Azərbaycan nümayəndə heyətinə Xalqımızın Müstəqillik Günü və ölkəmizin BMT-nin iqlim dəyişimləri üzrə çərçivə konvensiyasının tərəflər konfransının 29-cu sessiyasına ev sahibliyi edəcəyi münasibəti ilə təbriklər ünvanlanıb. COP29 kimi mötəbər tədbirin mahiyyəti vurğulanaraq, Azərbaycanın hər zaman mühüm beynəlxalq tədbirləri ən yüksək səviyyədə təşkil etdiyi bildirilib. Ölkəmizin nüfuzlu səhiyyə qurumları, o cümlədən Ümumdünya Səhiyyə Təşkilatı ilə qarşılıqlı əməkdaşlığa böyük önəm verdiyi vurğulanıb. İnsan sağlamlığı üçün mühüm əhəmiyyət kəsb edən təşəbbüslərin gələcəkdə də uğurla reallaşdırılacağına əminlik ifadə olunub. Bugün beynəlxalq tütünlə mübarizə günüdür. Nə iqlim dəyişikliyi, nə də qeyri sağlamlığımıza zidd olan heç bir nəslə siqaret qədər bizə zərər vermir. Üstəlik, siqaret çəkən əlbəttə çoxları deyəcək ki, o vaxt nənələrimiz də siqaret çəkiblər, amma onların çəkdiyi tütünlə müasir tərkibi başdan ayağa kimyəvi olan siqaretlər arasında yerlə göy qədər fərq var bu barədə. Azərbaycan Tibb Universitetinin Ağciyər Kafedrasının müdürü Dosent Rafiq Bayramov danışıb, doktor siqaretin stresi çoxaltdığına da çox ciddi şəkildə vurğu eləyib və deyib ki, elə insanlar var ki, düşünür, siqaret çəkirəm, stresim azalır, amma bu qətiyyən belə deyil. Siqaret əslində stresi artırır. Birlikdə baxaq və tütündən uzaq olaq. İnsanlar iqlim dəyişikliyindən, çirkli hava mühitindən narahatdır, amma ağciyərə bu bəlalardan daha çox təsir edən nəsnə var. O da tütün məmulatlarıdır. Bu fikri Səhiyyə Televiziyasının xüsusi buraxılışında qonaq olan Azərbaycan Tibb Universitetinin Ağciyər Kafedrasının müdürü Dosent Rafiq Bayramov deyib, ağciyər xəstəlikləri tibb ixtisası üzrə təhsil alan tələbələr üçün ağciyər xəstəlikləri dərsliyinin müəllifi eyni zamanda siqaretin stres azaltmağı ilə bağlı iddialarının da tamamilə əsassız olduğunu bildirib. Siqaret çəkmə, tütün çəkmə stresin aradan qaldırılması üçün yox, düzdür insanlar, onlara elə gəlir ki, stresi qaldırır, stres olanda tütün çəkir, siqaret çəkir, yaxşı olur. Əksinə, stresin mənfi təsirlərini, pis tərəflərini, negativ olan, orqanizmə olan negativ təsirlərini 1-5 artırırlar. Xanımların tütün çəkməkləri təbii ki, o haqda hansısa bir nüansa toxunmaq istəməzdim, çünki ən ağrılı və acılı bir yerimizdir. Əslində, bu müəyyən qədər bəlkə də hansısa Avropaya, dünyanın hansısa ölkələrinə oxşamaq, bənzətməkdən irəli gələn doktor, bir nüans olsa da. Doktor, nənələriniz çəkirdi, necə tütün yadıma gəlir, təmbəkini yığırdılar, sonra çəkirdilər. Amma o tütün bu tütün deyil, səhv eləmirəm. Tamamilə başqa bir şeylərdir. Təbii ki, hal-hazırda istifadə olunan siqaret, tütün, mən deyərdim ki, onun içərisində tütündən başqa istənilən kimyəvi maddələr var. Yəni, bunların toksiki təsirləri, istər onu çəkən, istifadə edən insanların özünə, istərsə də ətrafdakılarına, əvvəlki o təmbəkinin, tütünün təsirindən qat-qat çoxdur. Əvvəllərdə nənələrimiz çəkirdi, amma bu qədər yox. Bu, indi artıq tendensiya çox neqativə doğrudur.
ATO Ağciyər kafedrasının müdürü Dosent Rafiq Bayramov qeyd edib ki, qadınlar yalnız öz sağlamlığına deyil, ətrafdakılara, övladlarına da ciddi zərər verir. Xatırladaq ki, ölkəmizdə tütün məlumatlarının istifadəsinin məhdudlaşdırılması haqqında, tütün və tütün məmulatı haqqında qanun ilə qadağa edilmiş digər yerlərdə siqaret çəkməyə görə 30 manat məbləğində cərimə var. Müəssisələrdə, idarələrdə, təşkilatlarda siqaret çəkmək üçün xüsusi yerlərin ayrılmasının və görünən yerlərdə siqaret çəkmək qadağandır xəbərdarlıq yazısının və ya işarəsinin olmasının təmin edilməsinə görə vəzifəli şəxslər 400 manat məbləğində, hüquqi şəxslər 1000 manat məbləğində cərimə edilir. 31 may dünyada tütünlə mübarizə günüdür. Dünyada gənclərin yaddaş problemləri getdikcə daha böyük vüsət alır və alimlər bunun səbəbini araşdırıblar. Araşdırıblar və tapıblar. Baxaq görək, nəyə görə kütləvi şəkildə gənclərdə yaddaş sklerozu, beyin sklerozu baş verir? Dünyada hər 5 dəqiqədən bir dağınıq skleroz diaqnozu qoyulur. Bu sözləri Beyin və Neurotexnologiyalar Federal Mərkəzinin nevroloqu Olga Boyko deyib. Dağınıq skleroz gənclərin xəstəliyi və sivilizasiya xəstəliyi kimi adlandırılır. Dünyada buna yoluxanların sayı artır və artmaqda davam edir. Rusiyada 150 mindən çox insan bu xəstəliklə yaşayır. Lakin indi mövcud texnologiyalar bu xəstəliyi vaxtında müəyyən etməyə imkan verir. Bugün həddindən artıq diaqnoz problemi ilə xarakterizə olunur, deyə Olga Boyko bildirib. O, beynəlxalq dağınıq skleroz günü xəstəliyin əlamətlərinin onun qarşısının alınması və diaqnostika üsullarını adlandırıb, Rusiyada xəstələrin dərman təminatı ilə bağlı vəziyyəti qiymətləndirib. Bütün dünya X virusu gözləyir. Yeni pandemiya nə ilə bağlı olacaq bilmirik. Bugün isə İspaniyada onlarla insanda siçan hepatiti tapılıb. Görəsən, bu siçan hepatiti dünyadakı yeni pandemiyanın əsası ola biləcəkmi? Birlikdə baxaq. Dünyada ilk dəfə olaraq onlarla insanda sıçovul hepatiti ilə yoluxma halları müəyyən edilib. İspaniyalı emin adamları dünyada ilk dəfə olaraq yeni və hələ də az öyrənilmiş xəstəlik olan sıçovul hepatiti Y virusuna yoluxma ilə bağlı onlarla hal aşkar etdiklərini bəyan ediblər. Hepatit üzrə ixtisaslaşan institut əməkdaşı Rivero Juarez 10 xəstəxanadan 250-dən çox kəskin açıqlanmayan hepatiti olan xəstələrdən nümunələri təhlil edərək 40 hadisə tapdıq, dedi. Elm adamları Roka Hepvirus Ratia adlı infeksiya ilə ilk dəfə 2010-cu ildə qarşılaşıb, lakin uzun müddət onun yalnız sıçovullara təsir etdiyini zənn edilib. 2018-ci ildə insanda sıçovul hepatiti ilə ilk yoluxma halı qeydə alınıb. Süni intellekt artıq həyatımızın bir çox sferalarına daxil olub. Yaradıcı insanlar, məsələn şairlər öz şeirlərini süni intellektə yerləşdirib hazır bəstə, mahnı əldə edirlər. Dizaynerlər isə öz fikirlərini yazıb hazır görüntü, loqo əldə edirlər. Həkimlər və alimlər də süni intellektdən istifadə etmək qərarına gəliblər. Belə ki, gələcəkdə ürək xəstəlikləri, qan damar xəstəlikləri olacaq insanların bütün mövcud olan məlumatlarını toplayıb süni intellektdə yaratdıqları bir proqrama daxil ediblər. Nəticə isə sujetdə biləcəksiniz. Bəs eyni zamanda mənə maraqlıdır. Süni intellektin hansısa bir imkanlarından siz özünüz şəxsən istifadə edirsinizmi? Hansı sahədə? Əgər sosial şəbəkədən bizi izləyirsinizsə, mütləq şərhdə fikirlərinizi yazın. Süni intellektin ürək çaşmazlığı riskini erkən mərhələdə müəyyən etdiyi sübut edilib. Şotlandiyalı tədqiqatçılar süni intellektin risk altında olanlara necə faydalı ola biləcəyini yoxlamaq qərarına gəlib. Süni intellektdə təkmilləşdirilmiş exokardiografik ürəyin skan edilməsi, ürək çaşmazlığın diaqnostikasında istifadə oluna bilən ürəyin strukturu və funksiyasının daha çox ölçülməsi üçün proqram yaradılıb. Dundee Universitetinin tibb fakültəsinin tədqiqatçıları Şotlandiyalı Sağlamlıq Araşdırma Reyestrinə və Biobanka məlumatlarını könüllü olaraq təqdim edən 578 pasiyentin göstəricilərini təqdiq edib. Araşdırmanın nəticələrində Professor Chim Lang qeyd edib ki, çox sayda exokardiografik görüntülər ənənəvi analiz ilə aşkar edə bilinməyən struktur və funksional anormallıqları aşkar edib. Bu sınaq halı olsa da mən çox məmnunam ki, biz süni intellekti biobank resurslarına tətbiq edə bildik. Ümid edirəm ki, bu yeni texnologiya bütün dünyada xəstələrin faydalanmasına kömək edəcək, deyə professor bildirib. Qeyd edək ki, tədqiqat ESC Heart Failure jurnalında dərc olunub.
Rusiyalı alimlər xərçəngin müalicəsi ilə bağlı yeni, heç bir yerdə olmayan müalicə üsulu tapdıqlarını iddia edirlər. Baxaq görək, bu dəfə Rusiyanın görkəmli alimləri xərçənglə bağlı hansı ixtiranı tapıblar. Rusiyada xərçəngin müalicəsi üçün yeni tibbi izotop istehsal olunmağa başlayıb. Onun xüsusiyyətlərindən biri də kiçik şişi aşkar etməyə imkan verən inanılmaz dəqiqliyidir. İstənilən radionuklid ümumi kütlədən ayrıldıqdan sonra monitor vasitəsilə bir pəncərə görünür. Bu zaman mexaniki əlləri ilə kolbalar hərəkətə gətirilir və maddəni tələyə salır. Radionuklidlər və dərmanlar şöbəsinin keyfiyyət xidmətinin rəhbəri Eduard Zatovun sözlərinə görə, hazırda onun əsas istifadəsi prostat xərçənginin müalicəsidir. Və lutetiumda neuroendokrin şişlərin müalicəsi üçün perspektivli bir dərman hesab olunur. Rusiya istehsal olan bu dərmanı keyfiyyətcə xarici dərmanlardan geri qalmır. Lakin Rosatomun dərmanının qiyməti daha aşağıdır, yəni daha əl çatandır deyə Rusiya mətbuatı yeni kəşfi ilə öyünür. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Sağlamolun.az saytında isə tibblə bağlı maraqlı xəbərlər oxuya bilərsiniz. Xatırladım ki, verilişimizin baş sponsoru Baku City Hospitaldır. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.